Salam hörmətli izləyicilər, sizlərə yeni satışa çıxmış iki otağa düzəlmə mənzili çəkib təqdim edirəm. Mənzil Xırdalanda yerləşir, Heydər Parkının yanında yerləşir. Yeni təmirdən çıxıb, yaşayış olmayıb. Gördüyünüz gibi mənzilin geniş dəhlizi var. 15 mərtəbəli yeni tikilmiş binanın 5-ci mərtəbəsində yerləşir. Bura mənzilin sanitar qovşağıdır. Ümumi sahəsi 69 kvadrat metrdir. Bir otaqdan iki otağa düzəldilib. Mənzilin sanitar qovşağı və dəhlizi döşəməsi stipolla təchiz olunub. Burada mənzilin yataq otağı yerləşir. Yataq otağında mənzilin balkonuna çıxış var. Balkon bağlanılıb. Balkon da stipolla təchiz olunub. Bina yaşayışlı binadır. Binada qaz, su, işıq fasiləsizdir. Sürətli iki lifti var. Yeraltı qarajı, ehtiyat su anbarı. Geniş həyəti var. Uşaqların oynanmağı üçün meydansa var. Binanın qarşısında Heydər Parkı, arxa hissəsində isə Təzə Bazar yerləşir. Bura mənzilin qonaq otağıdır. Burada mətbəx düzəldilib. Mətbəxin də döşəməsi stipolla təchiz olunub. Tam yaşayışlı, qazlı, qubcalı binada yerləşir. Mənzil haqqında ətraflı məlumat əldə etmək istəsək, aşağıdakı qeyd olunan nömrəyə əlaqə saxlaya bilərsiniz. YouTube kanalımıza abunə olmağı unutmayın. Bugünlük bu qədər. Sağ olun.